gündəlik, həm də dərindən təmizlik işlərinin öhdəsindən asanlıqla gələ biləcək Roborock H5 modeli ilə tanış olaq. 400 Watt gücündə soğurma qabiliyyəti ilə müxtəlif səthlərdə toz, kir və tük kimi çirkləri effektiv şəkildə təmizləyir. Cəmi 1,55 kiloqram çəkisi sayəsində istifadəsi son dərəcə rahatdır. Tam şarjla 60 dəqiqəyə qədər işləmə imkanı verən batareyası ilə uzunmüddətli təmizlik üçün ideal seçimdir. 5 mərhələli filtrasiya sistemi 0,3 mikrona qədər toz zərrəciklərinin 99,97%-ni tutaraq daha təmiz hava axını təmin edir. 9 siklon ayırıcı sistemi filtrin tıxanmasının qarşısını alaraq sabit güc və sorma performansı saxlayır. Yumşaq məxmər və neylon tüklərlə təchiz olunmuş fırça başlığı sərt döşəmələr və xalçalarda yüksək təmizlik effektivliyi göstərir. Avtomatik xalça güc artımı funksiyası ilə dərin təmizliyə zəmanət verir. Əlavə olaraq 5000 dövr dəqiqə sürətlə işləyən motorlu mini fırça və ikisi birində başlığı var. 68,9 desibel səssiz işləmə səviyyəsi ilə təmizliyi daha sakit və komfortlu eləyir. Roborock H5 ağıllı texnologiyası və yüksək performansı ilə hərtərəfli ev təmizliyi təcrübəsi təqdim eləyir. Elə indi Kontakt.az saytına daxil olaraq bu məhsulu sifariş elə.